Salam. Sentyabrın 10-dan 18-nə dək Bakıda 16-cı Beynəlxalq Caz Festivalı keçiriləcək. 2 illik fasilədən sonra reallaşan Bakı Caz Festivalı 44 günlük müharibədə şəhid olmuşların xatirəsinə həsr olunacaq. Festival mövcud epidemioloji vəziyyət nəzərə alınaraq karantin qaydalarına uyğun şəkildə reallaşacaq. Bu ilki festivala Hollandiya, Macaristan, Türkiyə, Rusiya, İsrail, Almanya, Lüksemburg və Gürcüstandan qruplar qatılacaq. Tədbirdə azərbaycanlı cazmenlər, əməkdar artistlər Rayin Sultanov, İsvar Sarabski, musiqiçilər Elbəy Məmmədzadə, Elvin Bəşirov, Diana Hacıyeva, Əfqan Rəsul, Nicat Aslanov və başqaları çıxış edəcək. Festival sonuncu dəfə 2019-cu ilin oktyabrın 18-dən 27-sinə dək daha çox caz, daha çox intellekt şüarı altında keçirilmişdir. Tədbir Mədəniyyət Nazirliyinin dəstəyi ilə reallaşır. Rejissor Tahir Tahiroviçin Qırmızı qısa metrajlı bədii filmi Beynəlxalq Festivalda iştirak edəcək. Söhbət sentyabrın 19-dan 24-ünə dək Rusiyada keçiriləcək 26-cı Samara Beynəlxalq Kino Detyam Festivalından gedir. Kino festival artıq 25 ildir ki keçirilir bu illər ərzində ABŞ, İtaliya, Böyük Britaniya, Fransa, Almanya, Gürcüstan, Belarus Respublikası, Ukrayna və başqa ölkələrin filmləri nümayiş olunub. Qırmızı filminə gəlincə, 15 dəqiqəlik bədii film sosial mövzu üzərində qurulub. Nova Gorica Kino Mərkəzinin istehsalı olan bu qırmızı filmi keçənlər, yəni 2020-ci ildə lentə alınıbdı. Leriç rayonunun kəndlərindən birində. Təbii ki, bu öncədən düşünülmüş bir film olmamışdı. Sevda Sultanova ilə mən bir o kəndə səfər eləmişdim. Onun oranın təbiəti bizə daha çox, belə deyək ki, düşünməyə vadar elədi və oranın o palçıqlı, belə deyək ki, çox keçməkeşli yollarla məktəbdə təxminən 5 kilometr aralıda yerləşir və orada Sevda ilə bir qızmaqara elədik. Üstündən və 20 gün sonra kinoperator, gənc istedadlı kinoperator Əminə Həsənli ilə birlikdə biz o Lerişə səfər elədik. Mövzu belədir ki, kənddə yaşayan bir ailədir. Zaten kənddə də çox az adam yaşayır, təxminən bir 10 belə evdən ibarət bir kənddir. Qız uşağı, məktəbli bir qız uşağı özünə arzusu var ki, gözəl və qırmızı rəng ayaqqabı geyinsin. Çünki həmişə məktəbə bu qaloşla gedir, sapoqla gedir. Çünki kəndin küçələri çox belə bərbaddır. Və nəhayət qismət elə olur ki, atası ona bir qırmızı ayaqqabı alır. Amma həmin günü atası ilə anasının arasında bir münaqişə baş verir və biz filmdə təbii ki görmürük onlar hara getdilər. Onlar tərk edirlər evi. Amma bu qızın arzusu tamam başqa bir şeydir. Yəni o yaxşı geyinmək istəyir, ayaqqabı, yəni sevincli görsənmək istəyir. Zatən bunun belə deyək ki, ayaqqabı arzusu atası ilə anasının ayrılmağına belə bir xüsusi təsir eləmir də. Onun üçün daha çox önəmli o ayaqqablarıdır. Və səhər ayaqqabı ilə evdən qaloşla çıxır, özü ayaqqabısını yolda dəyişir və ayaqqabı qaloşunu tulluyur və yolla davam edir məktəbə və çox təəssüf olsun ki, körpünün üstündən keçərkən ayağı sürüşür və o qırmızı ayaqqablar suya düşür və su o aparır və qızın arzuları belə deyək ki, həyata keçmir. Yəni təbiət də bu uşağa qarşıdır. Ata, ana da o uşağın o istəklərinin qarşıdır. Siyasi məsələlər var, iqtisadi məsələlər var. Bu baxımdan. Film indiyə kimi 5 beynəlxalq festivalda iştirak edib, onun birində mükafat qazanıbdır. Və qarşıdakı günlərdə sentyabrın 3-cü 10 günlüyündə Samarada keçiriləcək Uşaq və Kino Beynəlxalq Festivalında finala qatılıbdır. 5 elə bir film orada finalda yarışacaqdır. Mükafat uğrunda İtaliya, Belarusiya, Rusiya, Ermənistan, Azərbaycan kinematografçılarının istehsal edildiği filmlerde iştirak edilir. Pandemiyayla alakalı olarak
Çox şüman ki, mən orada qatıla bilməyəcəyəm, online izləyəcəyəm. Düşünürəm ki, mükafat alacaq. Kinodan danışmışkən dünya kinosuna ağır itki üz verib. Fransalı aktyor Jean-Paul Belmondo 88 yaşında vəfat edib. Aktyorla vida mərasimi Paris'te yerləşən məşhur Əlillər evində keçirilib. Paris əhli Belmondonu Le Professionnel musiqisi ilə son mənzilə yola salıb. Belmondonun kinoda debütü 1957-ci ilə təsadüf edir. O, fransız kinosunda yeni dalğanın manifesti hesab olunmuş Son Nəfəsdə filmindəki Michel Poincaré rolu ilə məşhurlaşıb. İlk filmlərində üsyankar gənc obrazları yaradıb. Sonrakı dövrlərdə komediyalarda və döyüş filmlərində kəskin xarakterli rolları canlandırıb. Aktyor 100-dən çox filmə çəkilib. Belmondo 2001-ci ildə insult keçirib. Uzun fasilədən sonra 2008-ci ildən yenidən kinoya qayıdıb. 2015-ci ildə karyerasına son qoyduğunu deyən aktyor sonradan yeni film təkliflərinə açıq olduğunu bildirib. Fransa prezidenti Emmanuel Macron aktyorun ölümü ilə əlaqədar başsağlığı verib. Siyasətçi mərhum aktyoru ölkənin milli sərvəti adlandırıb. Xalq artisti Aygün Kazımova COVID-19 infeksiyasına yoluxub. İfaçı Instagram səhifəsində video paylaşaraq artıq vəziyyətinin normallaşdığını deyib. Həkim nəzarətində olan müğənninin vəziyyəti yaxşıdır və o, yaradıcılıq işlərinə davam edir. Mən də bir çoxlarınız kimi koronavirusa yoluxdum. Nə gizlədim sizdən? Son 3 günü ağır keçirdim. Hərarətim 37-38.5 idi. Bədənim çox ağrıyırdı. Özümü çox halsız, güçsüz hiss edirdim. Gəncədə avqustun 25-dən 29-una dək ikinci Sevil Beynəlxalq Qadın Sənədli Film Festivalı keçirilib. Gender mövzusunu əhatə edən festivalın bu ilki mövzusu qadın qətilləri olub. Məqsəd, ölkədə hər zaman aktual problem olan və təəssüf ki, son illərdə daha da artan qadın ölümlərinə diqqət çəkməkdir. Sevil Beynəlxalq Qadın Sənədli Film Festivalı bu il qadın qətillərinə həsr olunub. Gəncədə baş tutan festivalın 8 sentyabrda Bakıda qapanış mərasimi keçirilib. Festivalda müxtəlif nominasiyalar üzrə filmlər təqdim olunub, filmmakerlər mükafatlandırılıb. Salam bəy, təbrik edirəm. Həqiqətən çox sağ olun, minnətdaram. Mən bu filmi çəkəndə bilmirdim belə səsi yaradacaq, ajataj yaradacaq. Keçən il pandemiya oldu, hər yerdə qapanmalar baş verdi və mən də məcburən evdə qalmağa başladım. Anam da mənim yaşlı qadın idi. Onda müəyyən xəstəliklər var idi və bütün günü televiziyadan eşidirdi bu xəstəliyin nə qədər fəsadları var idi və onun qorxuları yaranmağa başladı. Mən də onu müşahidə edirdim. Əslində, həmişə istəmişdim bu filmi çəkmək, necəsə bir şey çəkmək istəyirdim. Sanki bu pandemiya, karantin mənə bir fürsət yaratdı ki, mən onu çəkim və mən o filmi telefonla çəkmişəm. Festivalın təsisçisi Aygün Rəşid bildirir ki, regionlarda qadın hüquqları ilə bağlı danışanda təzyiqlərə məruz qalıblar. Hər dəfə özünü sübut eləməlisən. Məsələn, bu dəfə gedəndə bir iki keyslər yaşadıq ki, biz nəyəsə qarşı olmağa gəlmək, nəyəsə yəni orada düşüncə yaranıb ki, yəni biz hökumətə qarşı çıxmışıq orada, yoxsa hansısa belə onların gözünü qorxudacaq şeylər eləyirik. Sadəcə biz məcbur idik ki, bir neçə gün orada hələ də özümüzü sübut eləyək, kimlərsə dəvət eləyək. Çox ağır keçir bizə bu proses. Amma hələ bu məqsədimiz budur ki, regionda ümumiyyətlə gender mövzularıdır, feminizmdir, ümumiyyətlə feminizm sözündən qorxurlar. Gender mövzularından formalaşan sənədli film festivalına bu il 74 ölkədən 420 film qatılıb. Sevil festivalının məqsədi sənətin gücündən istifadə edərək qadınlara qarşı ayrı seçkilik məsələlərinə diqqət çəkməkdir. Bu həftəlik isə bu qədər. Sağlam və xoşbəxt qalın.